Ona ehtiyac yoxdur. Buna görə də yuxarıda tələbat var. Ehtiyac yoxdur. Yaxşı olar ki, hələ qiymət aşağı salsın. Bilmirəm o. Hər halda tarix şurası hesablayaraq eləyib, sadəcə bütün əhalini fikirləşməyib, tələbəni fikirləşməyib, pensiya təqaüd alanları fikirləşməyib. Daha heç olmasa onlara, yaşlılara, təqaüd alanlara, tələbələrə güzəşt edilsə, güzəşt də deyilmir ona, çünki köhnə qiymətlər əsasında olacaq yəqin ki, daha yaxşı olardı. Hər halda dövlət belə qərar çıxardı, bir şey demək mümkün deyil. Sadəcə bir etiraz kimi nəsə edilsə yaxşı olar. Bu hədlər elə bir hədlərdir ki, yavaş-yavaş axırı da gəlir. Çünki nəzərə alsaq ki, bu 5 qəpikdən 30 qəpiyə qaldırılıb, 6 dəfə artırılıbsa, bunun 7-si var, 8-i var. Ehtiyac yox. Məncə ehtiyac yox idi. Çünki niyə? 20 qəpik həm bəs edirdi. Ondan əlavə elə yollar var ki, məsələn, məsafə yaxındır. Belə deyək də, məsələn, evin avtostopka bir az uzaqdır, avtobusa minirsən ki, avtostopkada düşəsən, 30 qəpik verəcəksən. Çünki qabaqda məktəblər, universitetlər, kollejlər falan açılır, tələbə insanlar aramız. Yəni, 30 qəpik olandan sonra bizim yol pulumuz nə qədər eləyir, həm oradan özümüzə əlavə xərcliyi də qalmalıdır. Məncə çox pisdə, eşlənən vərdə bayağı pis olmuşam. Məncə çox pis, həqiqətən. Yeri yox idi. 20 qəpik bəs edirdi. Hələ metro ümumiyyətlə çox pisdir. Pis, yəni, bərbat. Həqiqətən. Məncə ehtiyac yox idi qaldırmaqlarına, çünki onsuz da 20 qəpik bəs eləyirdi, həm insanların gəlirlərini düşünməliydilər, həm də bəzən elə insanlar olur ki, 20 qəpik belə tapa bilmirlər, yəni ehtiyac yox idi sadəcə. Valla, mənə gəlir ki, ona ehtiyac yox idi, çünki millətin vəziyyəti bəlli idi də, yəni qaldırılmasının tərəfdarı deyiləm. Valla, 20 qəpik idi, bilmədiyəm. Valla, onsuz da dövlətin verdiyi qərarlara bilmirəm, çoxuna ehtiyac varmı, ehtiyac yoxdurmu Milli Məclisdə filan. Bilmirəm, yəni məncə gərəksiz idi. Bizim ehtiyacımız yoxdur. Nə deyim valla, sözüm yoxdur. Hədə fikirləşəm ki, işdən çıxım, sabahdan işə gəlməyim. Çünki artıq metrodan istifadə eləmək mənə sərf eləmir. Gün ərzə demək olur ki, 4 dəfə istifadə eləyirəm. Yenə də amma biz dövlətimizin qərarını dəstəkləyirik. Əgər belə deyiblərsə, bizim də borcumuz ki, riayət eləyək qaydalara. İctimai rəyi yəni, yaxşı qarşılanmır, onu deyək. Məncə ehtiyac yox idi. Əslində, bəlkə baxanda arasında normal bir şeydir. Yəni, 30 qəpiklə də böyük pul deyil ki, mənim işim belədir. 10 tarif şurası verir. Mən də deyim.